Bir canlı yayındayız bir daha. Bildiğiniz kimi bugün biz canlı yayın edirik Amsterdam şəhərindən və bugünkü mövzumuz soydaşımız Rusiyada yaşayan Azərbaycanlı Elvin İsayevin həbsi ilə bağlıdır. Elvin İsayevin həbsi ilə bağlıdır. Və mən sizə demək istəyirəm ki, Elvin İsayev həbs olunub qanunsuz olaraq. Rusiya qanunlarını mən Azərbaycan qanunları kimi tanımıram. Bundan öncəki canlı yayımımızın bağlanması heç bir təxribat zad deyildi. Hollandiyada bu saat Amsterdam şəhərində 30 dərəcə isti var. Canlı yayım etdikdə qışda da telefon qızır və mən düz günəşin düz altındayam. Və görürsünüz, xoxanları, bu Xudayar Zəhrimarovu, onun o xaladenlikdə donmuş dədəsin, Azərbaycanı qan gölünə çevirmək istəyən Mehriban Əliyeva deyilən Əli Paşayevanın portretini həmişəki kimi asmışam. Düz günəşin altındadılar və ona görə telefon donur. Və mən sizdən artıq dərəcədə xahiş edirəm, məni dəstəkləyən, mənim mübarizəmi bəyənən insanlar Qurban Məmmədova yaxın getməsinlər. Çünki o adam ancaq milli problem yaratmaq istəyir. Heydər Əliyevi hakimiyyətə gətirən adam, Heydər Əliyevin tərbiyəsini görmüş adam bugün Azərbaycanda qarışıqlıqlar salmaq istəyir, hamını vırır, səmimi ortalığa çıxmaq istəyənlərin hamısına şər böhtən ataraq onları qaralamaq istəyir. Bunu anlamayan azərbaycanlılar anlasınlar. Əsasən də məni dəstəkləyənlər. Mən heç vaxt heç bir söhüşə, ağır söhüşlərə dəstək verməmişəm və o insanlara həmişə xəbərdarlıq etmişəm ki, belə söhüşlər olmaz. Əsasən də son vaxtlar dostlarımız orientasiyanı itiriblər. Orientasiyanı doğrudan itirmişsiniz, mənim bu sizə bir iradımdır. Qəbul edərsinizsə edin, etməzsinizsə yenə özünüz bilərsiniz. Məni dəstəkləyən insanlar hakimiyyəti öncə hədəf götürərək ortaya çıxan insanlar bugün kimə gəldi söylürlər ki, bir-birinin ana-bacı söhüşü, nə bilim, qadın söhüşü bu yersizdir. Bunu deyirəm sizə. Mən öz canlı yayımlarımda, mübarizəmdə söhüş ritorikası dedikdə şərəfsiz, ləyaqətsiz, qeyrətsiz sözündən başqa-başqa sözlər işlətməmişəm və bunu da əsaslandırmışam, təhlil etmişəm, açıqlamışam ki, bu sözləri mən kimə ünvanlayıram, niyə ünvanlayıram və bu insanlar niyə bu sözlərə layiqdirlər. Və bundan artıq mən əgər başqa söhüş söymüşəmsə, tapın çıxardın ortalığa, vicdansız olmayın. Bunu mən hər dəfə təkrar edəcəm. Və bugün Qurban Məmmədov kimi ara qarışdıran şeytanın canlı yayıma. Şakir, buradasan? Şakir, yazılarını görmürəm mən. Mən istəyirəm Şakir Zadəni çıxardam canlı yayıma. O da desin öz ürək sözlərini. Başqa qardaşlarımız var. Bax, məsəl üçün adını da deyəcəm. Əli Oğuz, qardaşım. Yanlış yoldasan, əgər sən qurbanla hər hansı bir iş görmək istəyirsənsə, qurban ancaq insanları məhvə aparır. Orxan Ağayev, səndən artıq dərəcədə xahiş edirəm. Bunu bil ki, mənə hörmətiniz varsa, mənim mübarizəmə inanırsınızsa, mənim zəkama, ağlıma inanırsınızsa, mən sizin ikinizə də şəxsən demişəm ki, Qurban Məmmədov təmiz ürəklə, səmimi olaraq ortalığa çıxmayıb. Qurban Məmmədov durmadan dağıdır. Bundan aralı durun bu adamdan. Bu adam şeytandır. Bu adam dağıdıcıdır. Bu adam separatçıdır. Bu adam Heydər Əliyev hakimiyyətə necə gəlibsə, bunlar gətirdiyi vaxtda indi onu təkrar etmək istəyirlər. Kimi gətirmək istəyirlər, nəyi gətirmək istəyirlər hakimiyyətə, nə oyun oynamaq istəyirlər, mən bilmirəm. Amma yerməyəcək. Orduxan kimi oğullar imkan verməyəcək sizə ki, siz Elvin qardaşımız kimi, Elvin düzdür, səhvlər buraxdı. Yenə deyirəm, onun orientasiyası dəyişdi, düzələmədi. Elvin düzələmədi. Onu da o vaxt başladı ki, keçdi qurbanın əlinə. Qurban Rusiyadan pul yığır. Görün, nə qədər bu adam afristi ki, dünyanın hər yerindən, Azərbaycanlılardan pul yığır. Kəmaləddin Heydərov kimi də, İlham Əliyev kimi. Cəmaatdan pulu yığırlar, rüşvətinə, nə bilim nə ilə. Bu da aldadaraq yığır, bir-iki nəfərə yardım edir, özünə yaxşı ad qazanır.
Ha Şakirzade bir dakika. Aman koşa bilmirəm Şakir səni nəyisə. Ha. Nəysə qalsın qabaqcan. Qoy bir dəqiqə. Nəysə alınmır. Ha bir dəqiqə. Bir dəqiqə üzr istəyirəm. Alınmır Şakir. Bir dəqiqə. Göndərdim. Şakir sən həmən göndərdim. Şakir göndər. Ha. Tahir Zəngilanlı qardaşım baxır. Tahir Zəngilanlı qardaş, sənə də xahiş edirəm bu qurban oyunbazından aralı durun. Bu qurban dağıdır, parçalayır. Bu qurban girib ortalığa girdiyi gündən azərbaycanlılara zərər verir. Mənə belə bunun Azərbaycanda o kömək etdiyi insanlar durmadan WhatsApp nömrəmiz adımı tapıb mənə yazırlar, ağızlarına gələni yazırlar. Məni təhdid edirlər ki, sən qurbana niyə qoşulmursan, sən qurbanla birlikdə niyə inqilaba səsləmirsən. Mən də çatdıra bilmirəm ki, bu adam inqilab, minqilab bunu gəzdirmir. Bu adam patraşiteldir, bu adam dağıdıcıdır. Şakir, mən sənə göndərdim canlı yayım. Ma çıxmağı. Ha. Niyə çıxmırsan? Ha. Nəysə, alınmır Şakirzadə qardaşımla canlı yayıma qoşmağı. Xahiş edirəm canlı yayımımızı paylaşın. Mən indi kölgədə durmuşam, donma olmayacaq çox gümanam ki. Güman edirəm ki, kompüterdə donma olmayacaq. Ha. Yəni sizə mənim çatdırmağım odur ki, qardaşlar, gəlin biz mübarizə aparaq. Siz bax Orxan da, Əli də burada Elvin İsayevin tutulmasında müxalifətin üstünə düşmüsünüz. Bilmirəm kimi nəzərdə tutursunuz. Bu doğru addım deyil. Bugün biz hamımız, bütün azərbaycanlılar insanları həmrəyliyə çağırırıqsa Seymur Şirinov, sənə də deyirəm. Hə, Şakirzadə bir dəqiqə gəldi. Hə. Hə. Hə, başqa insanlar xahiş edirəm. Dəvətnamə göndərməyin ki, mən Şakirlə çıxmaq istəyirəm canlı yayıma. Çünki o dəvətnamə göndərən insanları şəxsən tanımıram. Mən bilmirəm o insanlar nə demək istəyirlər, nə çatdırmaq istəyirlər. Şakir də öz ürək sözlərini deyəcək indi. Şakir, buyur, Elvin İsayevlə bağlı qısa şəkildə xahiş edirəm. Kompüterimiz donmamış, canlı yayımımızı hamı paylaşır. Salam Orduxan, mən də ilk növbədə bütün izləyicilər salamlayıram. Və burdan onu demək istəyirəm ki, burada bizim bugünkü yəni danışdığımız sənin çıxışın o demək deyil ki, biz Elvin İsayevin elədiyi, yəni qeyri-etik danışlarını, yəni biz təqdirə layiq bulmuruq, yəni doğru bir addım atdığını demir. Sadəcə bu məsələyə biraz şəxsi baxmaq lazım deyil məncə. Çünki Şəxsi bunu şəxsiləşdirmək lazım deyil. Çünki bugün tamam Elvin İsayev düz eləmirdi. Hakimiyyətlə yanaşıb. İndi necə deyək doğru, hakimiyyətlə yanaşıb müxalifətin də bir neçə üzvlərinə, yəni bunun içə xanımlar da var idi. Yəni biraz qeyri-etik olmayan davranışlar idi. Bu da yenə dediyimiz kimi, yəni doğru bir addım deyil. Mən bir dəqiqə üzr istəyirəm Şakir, bir dəqiqə üzr istəyirəm. Və çoxları bundan elə bir ki, moment gözləyirdilər ki, Orduxana Şakirə ləkə yaxalar ki,
Elvin İsayev Orduxanın Şakirin dostudur. Elvin İsayev məni də tənqid edib, məni də təhqir edib vaxt olub. Amma bugün qardaşımızı tutublarsa, Rusiyada yaşayan 2 milyon Azərbaycanlı haradadır? Bunu bizə göstərin görək. Dediyim kimi, buyur, Şakir. Şəxsi baxmaq olmaz buna. Çünki Elvin İsayevin dediyin kimi, bundan öncə sənin danışıqlarına diqqət elədim mən, dediyin kimi, doğrudur. Qeyri-etik danışıqları olsa da, səhvi olsa da, bunu şəxs anlayışına çıxartmaq lazımdır. Sabah Elvinin yerində başqası da ola bilər bu addım atan, bu danışan. Bunu Elvinin yerində başqasını həbs eləyə bilərlər. Və Elvin onu başa düşməli idi ki, böylə danışıqda, böylə radikal qeyri-etik çıxışlarında ki, sabah Allah uzaq eləsin, Elvini Bakı Azərbaycana deportasiya eləsələr, Elvini birinci müdafiə eləyən Bakıdakı müxalifət olacaq. Bəli. Və onu da Elvin və ya digər söyüş söyənlər, təhqir edənlər başa düşməlidir ki, bu mübarizə üsulu deyil. Yəni, biz İlham Əliyevə haqq olan hərəkəti eləyirik, bu söyüş söyən insanlar. Söyüş söyəmək deyil. Biz rejimə qarşı mübarizə aparırıq. Çünki elə bugünkü situasiyanı, bugünkü bax bu müxalifət içində qırğını, Orduxanın üstünə gələnləri, nə bilim, o birisi, bu birisi, bunun hamısını yenə rejim yaradıb. Və bu Qurban Məmmədov deyilən bir şeytan çıxıb ortalığa, cəmaatın hamısını qarışdırır bir-birinə. Bundan aralı durun, qardaşlarım. Bax, əsasəndə mən Seymur Şirinova səslənirəm, Orxan Ağayevə səslənirəm, Əli Oğuz'a səslənirəm. Axı, mən sizinlə danışdım bu barədə. Siz bugün Qurbanın götürüb videosunu paylaşırsınız. Ya Qurban görək sabah Londonda Rusiya səfirliyinin qabağına bir 5-10 nəfər çıxarda biləcəkmi? Bilirsən. Ya indi görək. Bilirsən, Orxan. Elvinin müdafiəsi üçün San Peterburqda onun məhkəməsi qarşısında, onun polisdə təcridxanada saxlandığı yerin qarşısına bir 3000, 5000 Azərbaycanlı yığışacaqmı? Biz buna çağırırdıq. İnqilab, inqilab dedikdə Qurban Məmmədov o inqilab sözünü ələ keçirdi. Sizin hamınızı məhv elədi, xalqın gözündə saldı siz. Bunu inanın bizə. Onu deyim ki, yəni, azad demokratik cəmiyyət istəyiriksə, İlham Əliyevə xas olan xüsusiyyətləri biz müxalifətçilər bir qırağa qoymaq lazımdır. İlham Əliyev də söyüş belə açıq şəkildə söyməsə də, hərəkətləri söyüşdə Azərbaycan xalqına, müxalifətin içində də olan bəzi üzvlər də buna söyüşlə cavab verdikdə, yəni, necə deyək, İlham Əliyevə biz iqtidara xal veririk ki, yəni həqiqətən də İlham Əliyev, sən deyirsən ki, müxalifət qeyri-etik davranışlar eləyir, qanunazit hərəkətlər eləyir. Yəni bizim bu davran müxalifət içində olan insanların atdığı bu addım İlham Əliyevə xal qazandırır. Biz sizin necə deyək, insanları bu siyasətdən iyrəndirir. İtici olmaq lazım. Bəli, bunun da hamısını eləyən rejimdir. Fuad Muradova havayı yerə 800 milyon pul ayırıb İlham Əliyev. Ona gətirək. Bəs biz Sevinc Osman qızı ilə bunu müzakirə etdik də, o ayrılan pulu ki, bu Fuad Muradov kimi satqınlar, Qurban Məmmədov kimiləri düşüblər bu Avropanın canına insanları parçalamaqla, bölməklə, nə bilim, bölüşdürməklə ora-bura dağıdırlar və bununla da ortalığa o çıxır ki, Elvin İsayev kimi qardaşımızı müdafiə belə etməyə qorxuruq. Edim ya etməyim, ya mən edəcəm. Mən Elvin İsayev kimi dəyərli oğlumuzu müdafiə edəcəm. Buna görə məni qınayın, mənə söyün, nə bilim, məni təhqir edin. Elvin İsayev kimi oğullarımız oyuncaq deyil. Onlar heyif ki, qurban kimilərinin hədəfinə keçirlər, qurban kimilərinin əlinə keçirlər. Bax, orada ağıllı olun mənim əziz qardaşlarım. Burada ağıllı olun. Bax, məsəl üçün, bəzi oğullarımız var ki, durmadan söyüş deyir. Ya qardaşım, mən sizə demişəm, əgər sən normal danışa bilmirsənsə, yaza bilmirsənsə, Heydər Əliyevin yüzlərlə heykəlləri var. Gedin heykəli aşırın, qolunuza gücü. Sonra da deyirsiniz ki, qorxmuruq. Ölümdən qorxmuruq, nə bilim, oturumdan qorxmuruq, çəkilmirik heç nədə. Sonra da çıxırsınız, deyirsiniz ki, mən yazıb oxuya bilmirəm, ona görə söyüş deyəcəm. Ya xeyri ola, get heykəli aşır. Mən demirəm, təklif edirəm. Mən özüm onu edə bilərəm. Edəcəm də bir dəfə. Görəsiniz, onu sübut eləyəcəm. Şakir. Və onu da deyim ki, inşallah birlikdə eləyər Orduxan. Onu demək istəyirəm ki, son yenə də. Yəni, yenə də gec deyir. Elvin bu söyüş ritorikasının qurbanı oldu. Yerdə qalan buradan bəylərə, yəni o siyasi fəallara demək istəyirəm. Yəni, bununla çox getmək olmayacaq. Yenə deyim, elədiyiniz mübarizə ilə şəkə gətirirsiniz. İlham Əliyevə ipucu verirsiniz ki, o sizin haqqınızda istər danışıq vasitəsilə, istər sosial şəbəkələr üzərində dediyiniz təhqirləri göstərir ki, bax, müxalifətçinin. Canlı yayımımızı durmadan paylaşın, xaiş edirəm. Çoxlu paylaşın. Çox vacib bir momentdir. Elvin İsayevin müdafiəsi ilə bağlı sizə
kartlar verirəm ki, neynəmək lazımdır. Bax, budur əsas məsələ. Və o söyləyən insanların o videosunu paylaşır İlham Əliyev və onun yandaşları göstərir ki, hə, sizin dəstək verdiyiniz müxalifət budur. Çıxıb efirə milyonların qarşısında söyüş söyür. Eləmək lazımdır, yenə deyirəm. İtici yox, tutucu olmaq lazımdır. Belə söyüş olduqda, dava olduqda kimin kim... Özdə bunu Şakir, gör, bax, gör nə qədər insanlar bilmirəm, bilərəkdən bunu özləri özlərinə söyür. Bunu fırlayıb gətirib mənə qoşurlar. Onu deyirəm ki... Sizin vicdanınız mı yoxdur? Sizin heç bir gözünüz mü kordur? Siz nə qədər vicdansız oldunuz ki, bunun hamısını fırlayıb mənə niyə qoşursunuz? Mən də bir siyasi publik personam. Mənə dəstək də verə bilən olar, onların içində söyüş söyən də ola bilər, xəstə də ola bilər, şizofrenik də ola bilər. Bunun nə dəxli var ki? Amma siz bilərəkdən kimlərisə mənim üstümə salırsınızsa, bu vicdansızlıqdır. Yenə deyirəm, ortam, bizim məqsədimiz burada yenə deyirəm. Mən sən şəxsən heç vaxt açıq burada efir vasitəsilə deyirəm ki, heç vaxt söyüşü dəstəkləməmişəm. Yəni, sübut yəni, deyən olsa da çıxıb yenə deyirəm, cavabını verə bilərəm ki, heç vaxt dəstəkləməmişəm, dəstəkləmərəm də. Çünki, yenə deyirəm, qeyri-etik davranış insanları birləşdirmək əvəzinə daha da uzaqlaşdırır mübarizədə. Bizim sadəcə bugünkü çıxışımız, yəni danışığımız ondan ibarətdir ki, bugün Elvin İsayevin siyasi baxışı, tutduğu əmələ görə yox, hər şeyi qoyduq bir qırağa. İnsan kimi, azərbaycanlı kimi, onun öhdəliyi Rusiya Respublikasının üzərindəydi və bunun, Rusiyada bunun hüquqlarını birbaşa İlham Əliyev, özə müxalifədə bağlamaq da lazımdır ki, ya bu müxalifədə tənqid edildi, müxalifədə necə deyim, məsələn, müxalifədə əli çatdı Rusiyada Elvin İsayevi tutuzdurmağa, elə müxalifədə əli çatırsa İlham Əliyevi də verərdi də. Yəni, belə ləkə yapmağa ehtiyac yoxdur. Sadəcə birbaşa İlham Əliyevin göstərişi ilə tutuldu. Bir də hamıda, yəni, hamıda bilir ki, yəni, əgər həqiqətən də bu Rusiya Federasiyanın Cinayət Məcəlləsinin 18.8 maddəsi ilə tutulub, yəni xarici vətəndaş qeyri-qanuni Rusiyada məskunlaşıb. Səhv eləməniz, 20 ilə yaxındır. Elvin İsayev 20 ilə yaxındır da, Rusiyada yaxınlaşır. Əgər o Rusiyada qeyri-qanuni yaxınlaşırsa, 20 ildir Rusiya hökuməti hara baxır? 20 ildir Rusiya hökuməti hara baxır? Demək, bu qeyri-qanuni şəkildə birbaşa tapşırıq əsasına tutuzdurublar Elvin İsayevi. Sadəcə, Elvin İsayevin bir dənə səhvi odur ki, bir dənə mən öz şəxsi, yəni subyektiv fikrimi deyirəm ki, İlham Əliyev iqtidarın gözündə müxalifətin üzvlərini qatmalı deyildi. Çünki bugün o elə vəziyyətə gətirib çıxardı ki, müxalifətin insanlar da qırıla-qırıla, ortada qalıb, yəni müdafiə eləyə bilmir. Amma onu başa düşmək ki, Allah eləməsin, yəni istəməyin heç birimiz ki, Azərbaycana deportasiya olunsun. Əgər Elvin İsayev Azərbaycana deportasiya olsa, potensial siyasi məhbus adı ilə həbsə salınacaq, işgəncələr məruz qalacaq və yenə də onu Azərbaycana müxalif qüvvələr müdafiə eləyəcək. Bəli, sadəcə Elvin qardaşımızın ətrafında olan insanlara səslənirəm ki, Şakir, Rusiyada, əsas bu Rusiyada baş verməlidir. Elvin qardaşımızı tək qoymasınlar. Elvinin müdafiəsi üçün Rusiyanın bütün vəkillərini, nə bilim, hüquqşünaslarını dəvət etsinlər. Elvinin Azərbaycana deportasiyası mümkünsüzdür və bugün qurban əgər bacarırsa Elvini Londona gətirsin, bacaracaqsa, görək necə gətirəcək onu. Bax, götürsün, Rusiyadan gətirsin Londona. Çox sinəsinə buyurur. Getsin Rusiya səfirliyinin qabağında Londonda bir dənə miting təşkil eləsin, görüm. Bu sinəsinə döyüb cəmaatı çağırır, inqilaba səsləyir. Orduxan niyə bizə dəstək verir? Onu bir şey deyim ki, Orduxan. Görüm, neçə adam çıxardacaq o Londonda o mərkəzə? Bir şey deyim, Orduxan, burada. İnqilaba səsləyirdin də. Heç Azərbaycana gelib çatmamış Azərbaycanlığın evin yıxdın sən Rusiyada. Və siyasi inqilaba çağırış edib, siyasi məhbusları azadlıq qazandırmaq istəyirdi. Azərbaycan Respublikasının vətəndaşlarına azadlıq qazandırmaq istəyirdi. Sənim Azərbaycana getməmiş Azərbaycanı Azərbaycana məhbus kimi göndərirsən. Və siyasi məhbus 70 ildirsə, oldu 71-ində. Düşünün də bu... Elvin İsayevə mənim sözüm budur ki, gör qurban nələr eləyir. Gör qurbanın sənə verdiyi dəstək insanın başına nə oyun açır. Bunu Elvin başa düşməlidir. Elvinlər hamınıza səslənirəm. Başa düşün ki, qurbanın yanında olmaq, yanmaq deməkdir və mübarizənizin ləkələnməsi deməkdir. Mən bunu öz mübarizəmdə hiss eləmişəm. Qurban Avropada, heç bilmirəm haradadır. Bəlkə də ki, Londonda deyil. Görə indi, bax, qurban çıxsın, səsləsin Rusiyada, Sankt-Peterburqda Azərbaycanları. Görək, nə qədər Azərbaycanlı yığışacaq Elvinin müdafiəsi üçün o məhkəmənin qabağına, o polisin qabağına. Bax, budur mənim sizə başa salacağım. Qurban nəyə əl qoyursa onu yandırır, özdə bilərəkdən dağıdır, parçalayır, məhv edir. Bunu bilin, hamıya ləkə yaxır, hamını məhv etmək istəyir. Ona görə də bu insanın yanına getmək lazım deyil.
Və onu deyim ki, ortam bu indinin bir günün, iki günün yəni prosesi deyil, uzun müddətli gedirdi. Yəni uzun müddət, uzun ay mı deyim, il mi deyim, bundan qabaq olan bir şeydir. Nəticəsində Elvin Saibdə, Elvin Saibi mən şəxsi, yəni, şəxsi fikrimi deyim ki, saf niyyətindən istifadə elədilər. Çünki nədə saflığından, dürüstlüyündən, vətənsevərliyindən, bu vətənpərvərliyindən, Azərbaycan xalqının dərdini çəkməkdən. Mən də bilirəm ki, Elvin Üsayevin heç bir qohumu da qalmayıb heç Azərbaycanda. Onu deyim ki, orada qohumu da yoxdur. O yaşayır Rusiyada, özü də kral kimi yaşayır. Pis yaşamır. Özünün biznesi var, işi var, gücü var. Vətəni sevdiyinə görə qurban kimilərini toruna düşür və başlayırlar bax belə insanlarımızı məhv etməyə. Çünki onlar hələ qurban kimiləri hələ 90-cı illərdə bacardıqları kimi Talış Türk ləzgi problemində çıxardacaqlar ortalığa. Bundan istifadə etməyi Talış qardaşlarım, Türk qardaşlarım, ləzgi qardaşlarım, ağıllı olun. Xahiş edirəm sizdən, belələrinin toruna düşməyin. Provokasiyaya getməyin. Böyləcək bir şeyimiz yoxdur. Bizim bir vətənimiz var. Biz bir vətənimizin uğrunda mübarizə aparmalıyıq. Bu mənfur rejimə qarşı mübarizə aparmalıyıq. Bunu siz unudun. Qurban kimiləri bizə azadlıq gətirəcək. Qurban kimiləri bizim məhvimizi Heydər Əliyevi gətirib məhvimizi yaratdığı kimi yenə də bir oyun çıxardacaqlar. Çünki onlar vətən sevə bilmirlər. Onların beyinlərində ancaq fırıldaq var, fırıldaq. Doğru. Onu deyim ki, əgər biz bir Azərbaycan bayrağı, Azərbaycan adı altında yaşayırıqsa, fərqi yoxdur. Ayrı seçkili etmək lazımdır. Bunu da eləyən İlham Əliyev, heydarizm sistemidir ki, milləti bir-birinə separatçılıq eləyən milləti bir-birinə düşman eləyirlər. Müxalifətdə bu dəqiqə Fuad Muradov, diasporanın sədri Fuad Muradovla Azərbaycan qoyaq. Bir Avropada elədiyinə həqiqətən də nail olur. Siyasi mühacirləri, siyasətçiləri bir-birinin arasını vurmaqla məşğuldur. Sonda da belə olur. Yəni, bir siyasi fəalın başına bir iş gələndə siyasi fəallar, siyasətçilər iki daş arasında qalır. Bilmir hansına nə köməkliyə etsin. Maskalı dur kölgədə. Ha, xahiş edirəm dur kölgədə. Günəşin altında yanmır. 30 dərəcə isti var. Ha. Yəni, ortam, bir də onu yenə demək istəyirəm ki, mən yenə bu efir vasitəsilə deyirəm. Yəni, həmişə də demişəm, bütün heç kim, yəni mənim çıxışımda, Orxanın çıxışına söhüş tapıbsa buyursun, göstərsə. Şəxsən mən onu demək, heç vaxt mən dəstəkləməmişəm, dəstəkləmənəm də. Çünki əgər mən bu işin içindəyim və fəallıq göstərirəmsə, hamı başa düşməli ki, bu insanları uzaqlaşdırır. Buna, bu videoya, yəni başqasının videosuna, yəni biz heç kimə nümunə ola bilmək, əgər ağzımızdan qeyriyyətlik ifadələr çıxırsa. Buna bizim analarımız, bacılarımız, hər kəs baxır buna. Ha, məsəl üçün, Rafael Piriyev bugün bir dənə şəkil paylaşmışdı. Əli Kərimli ilə İlham Əliyevin şəkili qabaq-qabağa və ağır söhüş yazmışdı. Mən Rafael Piriyevi blok elədim ondan sonra. Ya, bunun yeri yoxdur, qardaşım. Sən nə iş görmək istəyirsən, mən anlamıram bunu. Bunun yeri yoxdur. Sən bir mübarizə aparmaq istəyirsən, sən cəmaata söhüş söyməyin eniş, bir metr də irəli gedə bilməzsən. Sənin ətrafında 100, 150, 200 nəfər olacaq səni qazlayan, yalanla səni aldadan qurban kimiləri. Onu başa düşmədilər ki, söhüş söyməyin axırı yoxdur da, yəni sən onu söhüş söhüş, İlham oradan söhəcək, sən burada bu iş uzanacaq. Mübarizə qalacaq bir tərəfdə, müxalifət qalacaq bir tərəfdə, şəhid anası, siyasi məhbuslar qalacaq bir tərəfə, biz kesəcəyik İlham Əliyevə söhüş söhənlərinə ya da müxalifət daxili intriqalara başlamağa. Əlbəttə ki, sən söhüdün qarşındakı insan sənə söhüş söhəcək. Şakir, sənin səsin biraz qırıq-qırıq gəlir. Ona görə mən bəlkə sənin artıq səni bağlayım. Kifayətdir məncə, kifayətdir. Yox, kifayətdir məncə. Şakirin də mənim də sözümüz odur ki, biz heç bir söhüş ritorikasına dəstək verməmişik. Mən də, Şakir də həmişə şərəfsiz, ləyaqətsiz, qeyrətsiz, namussuz sözünü istifadə etmişik və edəcəyik də kimlərin ünvanına deyilməlidir, deyəcəyik də və onu sübut eləyəcəyik. Eləmişik də, niyə mən insanlara şərəfsiz deyirəm? O insan ki, vətənin satır, o insan ki, rüşvət alır, o insan ki, şəhid ailəsinin pulunu yeyir, nə bilim, şəhid əskərə layiq olan pulu yeyir, bu adam şərəfsizdir, vətənə xəyanətkar şərəfsiz də adlandırılmalıdır. Və mən durub ona ana-bacı söhüşü...